Desələr kimdir Hüseyn, deyərəm şahı şəhidandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm natiqü Qurandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm Allaha qurbandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm cənnət-i rizvandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm şahlara sultandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm canana bir candır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm Allaha mehmandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm ən uca insandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm təqvadır imandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm xəstəyə dərmandır Hüseyn. Desələr kimdir Hüseyn, deyərəm aşiqin Orxandır Hüseyn.